Qurd xəstəlikləri uşaqlarda çox rast gəlinən və valideynləri ən çox narahat edən problemlərdən biridir. Uşaqlarda ən çox görülən növləri lyamblia, askarida, qıl qurdu və türk baş qurdu. Bu qurd xəstəliklərinin əsas əlamətləri uşaqlarda çəki itirmə, iştahsızlıq, halsızlıq, qarında ağrı şikayəti, ürək bulanmaların olması, ağızda pis qoxunun gəlməsi, diş qıcama, ana dəliyi ətrafında qaşınmaların olması və ağızdan çox su axmadır. Qurd xəstəliklərinin diaqnostikası yalnız və yalnız nəcis ümumi analizi vasitəsilə aparılır. Bəzən yanlış olaraq qanla qurdu diaqnostik etməyə çalışılır ki, bu tamamilə səhvdir. Və qurd xəstəliklərinin müalicəsində ən çox yol verilən yanlışlar müalicədə bitki tərkibli dərmanların istifadə edilməsi, imalələrin istifadə edilməsi, bundan başqa qurd dərmanlarının yanında qaraciyər qoruyucu kimi dərmanların istifadə edilməsi, işlədici qarnı açan dərmanların uşaqlara verilməsi gərəksizdir, yersizdir. Bəzən isə qurdun müalicəsində müəyyən aparatlar istifadə edilir ki, bu isə tamamilə cəfəngiyatdır. Qurdun düzgün müalicəsi nədən ibarətdir? Qurd xəstəliklərinin ən çətini onu diaqnostik etməkdir. Müalicəsi isə çox asanlıqla 1 günlük, 3 günlük, ən çox 7 günlük müalicə kursu ilə və 2 həftədən sonra müalicə kursunu təkrar etməklə bu parazitlərdən tamamilə azad olmaq mümkündür.